Son günlər Qubada koronavirus infeksiyasına yoluxmada artım müşahidə edilir. Ən qorxulu hal isə odur ki, artıq yoluxanlar arasında tibb işçilərinə də rast gəlir. Məhz bunu nəzərə alan rayon operativ qərargahı qaydaları daha da sərtləşdirib. Bu məqsədlə rayon icra hakimiyyəti başçısı, hüquq mühafizə orqanlarının rəhbərləri və digər aidiyyatı qurumlarının iştirakı ilə növbəti reyd keçirilib. Şəhər ərazisində keçirilən reyd zamanı qayda pozan şəxslər cərimə edilib. Eyni zamanda vətəndaşlarla maarifləndirici söhbət aparılıb. Siz tək özünüzü düşünürsünüz. Ancaq dövlətimiz bütün Azərbaycan xalqını düşünür, onun gələcəyini düşünür. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev real açıqlamasında bildirib ki, son günlər koronavirusa yoluxanlar və dünyasını dəyişən şəxslər arasında tibb işçilərinin olması böyük narahatlıq doğurur. Bu səbəbdən də Quba Regional Perinatal Mərkəzinin fəaliyyəti müvəqqəti olaraq dayandırılıb. Bizim rayonda yoluxma halları artıb. Ona görə də operativ qərargahın göstərişlərinə uyğun olaraq rayonda bir neçə sərtləşdirici tədbirlər gördük. Perinatal mərkəzdə də, Quba rayon perinatal mərkəzdə də operativ qərargahın göstərişinə uyğun orada tibb işçilərinin bir çoxu yoluxduğuna görə müvəqqəti olaraq perinatal mərkəz bağlandı və perinatal mərkəzə müraciət olunan insanlara yenə təbliğatı işlər aparmışıq ki, müvəqqəti olaraq Qusar və Xaçmaz rayonlarına müraciət etsinlər. Onlardan da bir neçə tibb işçisi xəstəxanaya yerləşdirilmişdir. İcra başçısının sözlərinə görə aparılan təhlillər onu deməyə əsas verir ki, yoluxma halının artması birbaşa vətəndaşların biganəliyi səbəbindəndir. Pandemiya qaydalarına əməl edilməməsi virusa yoluxma dinamikasında yüksəlməyə gətirib çıxarır. Hər gün demək olar ki, təhlil aparılır. Bizim 157 yaşayış məntəqəmiz var. 157 yaşayış məntəqəsində hər gündəlik səhər-səhər bugün biz yığışdıq, dərhal analiz edirik ki, nədəndir, səbəbi ən çox bugünə Quba şəhərinin özündədir və bunun ayrı-ayrı səbəbləri var. Bəzi insanlar yas mərasimlərində, bəziləri öz qohumlarından yoluxma tuturlar. Məsələn, bir nəfər tutaq ki, kənddən gəlir, xəstələnir balaca ölçülü maşında, onu xəstəxanaya 4 nəfər müşahidə edib gətirir. Yəni, avtomatik əgər onda müsbət pozitiv çıxırsa, o 4 nəfəri də yoluxdurur. Reyd zamanı həmçinin vətəndaşlara xəbərdarlıq olunub və pandemiya qaydalarına əməl etmələri tövsiyə edilib. Həmçinin qeyd olunub ki, rayonda koronavirusa yoluxma halı minimuma enənə dək reydlər davam etdiriləcək və qayda pozan şəxslər barəsində sərt tədbirlər görüləcək.